Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugün sizə Xırdalan şəhərində belə bir kupçalı, 3 otaqlı, tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz yerləşir Xırdalanda, 3 nömrəli məktəbin yaxınlığında. Tam təmirli evdir, qazı suyu işığı daimidir. Bura evimizin həyətidir, belə bir oturub durmağa həyəti var. Evin çöl görünüşünü çəkib göstərirəm sizə. Belə bir çöl görünüşü var. Kürsülü ev deyirdin, arası 5-6-da şünürdən iş olunur. Həyətin bir daha çəkib göstərirəm sizə. Daxil olaraq evimizin içərisinə doğru. Bura evimizin dəhlizidir. Yeri laminatdır, divarlarına baxala boy vurulub. Burada solda yerləşir evimizin qonaq otağı. Bütün otaqlarda radiatorlar qoyulub. Kombisi çəkilib, radiatorlar quraşdırılıb. Təmirdən yeni çıxıb. Buramızın ikinci otağıdır. Burada siləşirəyimizin üçüncü otağı. Evimizin sanitar qovşağıdır. Aksesuarlar da var. Burada siləşir evimizin mətbəxi. Mətbəx də normal ölçüdədir. Bir daha nəzərinizə çatdırıram ki, evimiz yerləşir Xırdalanda, 3 nömrəli məktəbin yaxınlığında. Kupçalı evdir, tam mülkiyyətdir, torpağında kupçası var evində. Evimizin start və qiyməti 62 min manatdır, real müştəriyə endirmə olmayacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.